Partlayış şəhərin İsaq Cəfərov küçəsindəki 5 mərtəbəli binanın 4-cü mərtəbəsində baş verib. 2 nəfər dünyasını dəyişib, 4 nəfər xəsarət alıb. Binanın 4-cü və 5-ci mərtəbəsi tamamilə yararsız vəziyyətə düşüb. Gördüyünüz bu taxta döşəmə isə 4-cü mərtəbənin döşəməsidir və xatırladım ki, partlayış nəticəsində 3-cü mərtəbəyə və 4-cü mərtəbəyə düşən bu cür panellər həm yaralıların, eləcə də ölənlərin həyatı üçün ciddi təhlükə doğurub. İlkin ehtimala görə hadisəyə səbəb qaz sızması olub, ancaq ehtimallar arasında ildırım çaxması amili də var. Çünki şahidlərin dediyinə görə partlayışdan əvvəl bir neçə dəfə ildırım çaxıb. Partlayış oldu, şimşək çaxdı, şimşəkdən, hətta biz evə bildik şimşək, sonradan bildim ki, qaz partifdir. Düşdük bir anlıq qaranlıq söhdü, belə düşdük aşağı, küncdə. Elə uşaq mən yoldaşım idi, sağ olsun, qonşular, köməkliyəri, qardaş. Hadisi zamanı yoldaşımla mən, uşaq bir də, mamam digər otaqdaydı, mamam şükür, yaxşıdır, heç nə olmuyor. Əsas bizim yatdığımız otaqda olurdu. Uşağın vəziyyəti necədir? Normal olmalı, dəqiq məlumatım yoxdur ama. Şimşək çaxırdı, bilmirəm. Ondan sonra bir də gördüm, möhkəm bir patlama oldu. Elə əlim üzümə tutdum, bir də gördüm ki, patologun altındayım kalmışım. Telefonum yanımdaydı, əlimi attım ki, telefon yanımdaydı. Yığdım, elə gəldim. Xəsarət alanların vəziyyətləri qənaət bəxş hesab edilir. Acil şöbəsində 3 nəfər xəsarətlə təcil tibbi yardımlar qəbul olmuşdur. Xəstələrdən birinin hal-hazırda vəziyyəti yaxşı olaraq evə göndərildi. 2 xəstə hal-hazırda bizdə müayinə müalicələri davam etdirilir. Xanımlardan birində dəqiqləşdirmə mükəllə beyin tırmanması, o biz xanımda bədənin müalicələməsi diaqnozu ilə hal-hazırda müayinə müalicələri davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Əlaqədar qurumlardan isə bildirilib ki, hadisə nəticəsində zərər çəkənlər tibbi və maddi yardımla həmçinin mənzilləri təmir edilənə qədər kirayə evlərlə təmin olunacaqlar. Xaliq Qurbanlı, Fuad Quliyev, Rəşidə Zülfüqarova, Günel Habirqızı, ASTV Xəbər.